Artıq 8-ci ayında, yəni bu belə deyək, müayinə zamanı deməli sağ tərəfli diafraqma yırtıqlaşdırılmışdır uşaqda. Sağ tərəfi, yəni qaraciyərin sağ payının döş boşluğunda, yəni sağ döş qəfəsində olması, ağciyərin sıxması və ağciyərin inkişafdan qalması sağ tərəfli. Əlbəttə ki, biz Çinarə ilə mən ikimiz istədik ki, bunu saxlayaq, çünki bəzən olur ki, valideynlər uşağın, yəni süni doğuş eləməklə tələf olmasını istəyir, istəmirlər ki, belə deyək, qüsurlu bir uşaq olsun, amma biz axıra kimi getdik. Bir uşaq, deməli, ayın 6-sı dünyaya gəldi, qeysəriyyə əməliyyatı ilə, yəni uşağın əsas o əməliyyatı hazırlıq dönəmi başlandı. 7-ci günü səhər uşaq əməliyyatı alındı, əməliyyat uğurla başa çatdı. Ancaq sağ ağciyərinin inkişafdan qalması, əlbəttə ki, açılmaması, əlbəttə ki, uşağın vəfat etməsinə səbəb oldu və burada heç bir həkim günahlandırmaq lazım deyil. Çünki Çinarə ilə mənim aramda olan bu sirri və həkimlə, hansı ki, həkimlər bizə baxmışdı, İlhan doktor, Afaq xanım və Azər doktor, və əlbəttə ki, onlar bizim aramda, biz bu sirrin qayılmasını istəyirik. Çünki istəmirdik ki, kimsə bilsin, bunu ancaq Çinarə mən bilirdim. Və bir də bizim içimizdə ailəmiz bilirdi, ailə təşkilimiz bilirdi. Və əlbəttə ki, əməliyyat uğura başladı, amma sadəcə olaraq sağ tərəfdə digər açılmadığı üçün əlbəttə ki, uşağına vəfat edəli. Burada heç bir həkimin günahı yoxdur. Yəni, əlbəttə ki, Allahın bir alın yazısıdır. Deməli, Allah belə məsələyə gördü ki, bu qüsur ola bilərdi ki, bu uşaq doğulardı və qüsurda olardı, 2 ildən sonra vəfat edəyərdi. Əlbəttə ki, bu bizim üçün böyük bir dərd olardı. Amma həyat davam edir və əlbəttə ki, Allahın izniyle inşallah yeni bir uşağımız dünyaya gələr, sağlam uşağımız dünyaya gələr və hər şeydə yaxşı olar, inşallah, amin. Mən sadəcə olaraq bu bəzi saytların həkimlərə qarşı olan bir necə deyək, üsyanı, bu insanların bir həkimi aşağılaması, bu düzgün bir şey deyil. Həkimlər bilməsin, həkimlər də özüm həkiməm, bacardığımız nədirsə onu qoyduq ortalığa. Yəni, biz tanrı deyirik ki, əlimizi çəkək və o xəstəlik düzəlsin. Ola bilərdi ki, o uşaq qüsuru qala bilərdi və 2 ildən sonra uşaq tələf olardı və o bizim üçün böyük dərd olardı. Deməli, Allah istəməyib, Allah istəyir ki, daha yaxşısı olsun. Deməli, bu problem vardı və bu biz problemi bilirdi əvvəldən və heç kimə də çünki demirdi, bu bizim özümüzün ailə sirrimiz. Yəni, biz ailə sirrimizə heç kimə də açıq danışmırıq. Allahın təqdiri deyə deməli, belə olmalıymış. Yeah, though.